Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daha bir güclü zəlzələ Türkiyəni silkələdi. Türkiyənin Gümüşhane vilayətinin Kelkit rayonunda 4.3 magnitudada zəlzələ olub. Publika Aza istinadən xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması agentli məlumat yayıb. Bildirilib ki, yeraltı təkanların dərinliyi 15.03 km olub. Təbiət hadisəsi Bakı vaxtı ilə 02.15-də qeydə alınıb. Dağıntı veya tələfatlar bağlı məlumat verilməyib. Xatırladaq ki, daha öncə Mərmərə dənizində 4.1 gücündə zəlzələ qeydə alınmışdı.